1998-ci ilin bu günü Heydər Əliyevin imzaladığı fərmanla 2 iyul Azərbaycanda polis günü elan edilib və Daxili İşlər Nazirliyi və onun təşkilati strukturu olan polis orqanları 1918-1920-ci illəri əhatə edən fəaliyyət dövründə böyük vətənpərvərliklə ilk müstəqil Azərbaycan dövlətinin milli maraqlarının müdafiəsində mühüm rol oynayıb. Bu gün Azərbaycan polisi güclü maddi-texniki bazası, ictimai asayişin, qanunçuluğun və hüquq qaydasının qorunması üzrə dəqiq təşkil edilmiş sistemi və peşəkar kadr korpusu olan vahid mərkəzləşdirilmiş hüquq mühafizə orqanıdır. Qurun vətəndaşlarının qanunla qorunan hüquq və mənfəətlərini etibarlı müdafiə etmək də cinayətçarlığa, onun transmillli mütəşəkkil növlərinə qarşı mübarizədə adekvat cavab tədbirləri görməkdə davam edir.